Dərd dedin, dərdimi dandıma qardaş. Dondu damarda qan, gözlərimdə yaş. Həmdəm ola biləm, dərdlərin əkər. Təbib gələ, dərdi tikə, ya dələ. Allah böyük, can qardaşım səbr elə. Gəl gizləmə, dərdi danış qardaşa. Ürək dost, tərviz kimi sirdaşa. Bu dərdilər qoysam səni baş-başa, son qoyaram bu dostluqda hər şeyi. Səbr eləyim, gəlib çatdım zirvəyə. Dərdinə dərdim tək calandı ürək. Qubardan çatladı, dayandı ürək. Pərvanə tək şama qalandı ürək. Toxtaq dayan, vuracaqlar çox tələ. Can qardaşım, Allah böyük səbr. Çox görmüşəm mamətlərin tələsin, güncələyi çəkənmirəm şələsin. Nə gizlədim, görməmişəm beləsin, bu dərdilə sığışmıram heç yerə. Səbr eləyib, gəlib çatdım zirvəyə. Dərdi böyütməkdən qəlbində usan, dərd ilə yoğrulmuş özündə dağsan, baharı ən böyük dərddi dağsan. Yaradıbdı Tanrı bizi, bax belə. Allah böyük, can qardaşım, baxma ki, dağ boyda dağdır dərdimiz. Əzab çəkin, gidimiz, mərdimiz. Budur bizim şuarımız, şərtimiz. Dərd verməsin, qoy yaradan kimsəyə. Səbr eləyim, gəlib çatdım zirvəyə. Səbr eləyim, gəlib çatdım zirvəyə.